SOCAR'ın Aznefs İstehsalat Birliği'nin 28 May Neft Gaz Çıxarma İdarəsində yangın olub. Bu barədə reportda Aznefs İstehsalat Birliyinə məlumat verilib. Dərhal hadisə yerinə yangın söndürən gəmilər cəlb edilib və qısa müddətdə alovun genişlənməsinin qarşısı alınıb, yangın tam söndürülüb. Hadisə nəticəsində Aznefs İstehsalat Birliyinin bir saylı ixtisaslaşdırılmış Neft Mədən Xüsusi Texniki İdarəsinin əməkdaşı 64 yaşlı İslamov Rafiq İsaoğlu həyatını itirib. Hadisənin şəraiti qiymətləndirilərək adiyyatı üzrə müvafiq tədbirlər görülür.